Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İrəvan tərəfindən axtarışda olan Kamil Zeynanlının Rusiya tərəfi tərəfindən Bakıya ekstradisiyası ilə bağlı Ermənistan müvafiq tədbirlər görəcək. Konkret az xəbər verir ki, bunu jurnalistlərlə söhbətində Baş Nazirin müavini Müher Grigoryan Ermənistan Respublikasının rəsmi reaksiyasının necə olacağı və bu insidentlə bağlı hansı addımların atacağı sualına cavab verərkən deyib. Əminəm ki, tədbirlər olacaq, amma indi təfərrüatlara varmayacağam. Çünki bu məsələ ilə bağlı kollegial müzakirə aparılmalıdır. O cümlədən hüquq mühafizə orqanlarından olan həmkarlarımızla, Grigoryan bildirib. O əlavə edib ki, rəsmi reaksiyanı gözləmək lazımdır.